Verilənləri nəzərə salaq. 5 üstdə -8 vur 7 üstdə -9 verilənlərdən hansına bərabərdir? Burada bir neçə variant verilmişdir. Onların hər birində 35 var. Çox güman ki, burada 5 vur 7 hasili hesablanıb. Gəlin bu ifadəni fərqli formada yazmağa çalışaq. 5 üstdə -8 vur 7 üstdə -9. Bunu 1/5 üstdə 8 vur 1/7 üstdə 9 kimi yaza bilərik. Qüvvət mənfiyə bərabərdirsə, onu 1 böl müsbət qüvvət kimi yaza bilərik. Bu 1 böl 5 üssü 8 vur 7 üssü 9-a bərabərdir. Variantlarda belə bir cavab yoxdur. 5 və 7-nin hasilini yazmağın bir yolunu tapmalıyıq. Qüvvətləri bərabərləşdirməyə çalışaq. 7 üssü 9. Bunu 7 üssü 8 vur 7 kimi yaza bilərik. İfadəni yenidən yazaq. 1/5^8 * 7^8 * 7. İfadəni yenidən yazdıq. 7^9-u 7^8 * 7 kimi yazdıq. Bu ifadəni mötərizə daxilində yazıb yerləşmə xassəsindən istifadə edə bilərik. Onların sırasının bir əhəmiyyəti yoxdur. Bu 5 * 7^8-ə bərabərdir. Doğrudur? a^x * b^x = ab^x. Bunu da 5 * 7^8 kimi yaza bilərik. 1 / 5 * 7^8 = 35^8 * 7-yə bərabərdir. Burada 35^8 * 7 alınır. B variantı doğru cavabdır. Burada onların yeri dəyişdirilib. 7 və 35^8. Davam edək. Sualı cavablandırmaq üçün diaqramdan istifadə edin. Bir neçə ədəd verilmişdir. Hər sırada 5 ədəd var. Verilən riyazi ifadələrdən hansı diaqramda göstərildiyi kimi 3x3 ölçüdə şaquli düzbucaqlardakı ədədlərin cəminin bu şaquli düzbucaqlıdı üfüqi düzbucaqlıdakı ədədlərin cəminə bərabər olduğunu göstərmək üçün istifadə edilə bilər. Bu üfüqi düzbucaqlıdı. Bu haqqda bir qədər düşünək. Şaquli düzbucaqlı ədədlərin cəmi nəyə bərabərdir? Bunun x olduğunu fərz edin. Gəlin bu hissəni yenidən çəkək. Orta ədədin x olduğunu fərz edin. Yuxarıdakı ədəd nəyə bərabərdir? Hansı s sırada olduğundan aslı olmayaraq yuxarıdakı ədəd 5 vahid azdır. Hər s sırada 5 ədəd var. 14 - 5 = 9. 12 - 5 = 7. 8 - 5 = 3. Deməli bu x - 5-ə bərabərdir. Eyni qaydada aşağıdakı ədəd üçün 5 əlavə edirik. 14 + 5 = 19. 15 + 5 = 20. Deməli bu x + 5-ə bərabərdir. Düzbucaqlı sıranın cəmi daha dəqiq desək, şaquli düzbucaqlıdakı ədədlərin cəmi x - 5 + x + x ^5-ə bərabərdir. Bu şaquli düzbucaqlının cəmidir. İndi isə üfüqi düzbucaqlıya baxaq. Bunun x olduğunu fərz edin. Bu nəyə bərabərdir? Soldakı ədəd x-1-ə, sağdakı ədəd isə x+1-ə bərabərdir. Deməli, üfüqi düzbucaqlıdakı ədədlərin cəmi x-1+x+x+1-ə bərabərdir. Verilən variantların hansının yazdığımız ifadəyə oxşar olduğunu müəyyənləşdirək. Variantlara nəzər salaq. Bunlar sadələşdirilmiş ola bilər. Bu varianta baxaq. Bu yazdığımız ifadəyə bənzəyir. Daha dəqiq desək, bu eyni variantdır. Sadəcə sol və sağ tərəfin yeri dəyişib. Tərəflərin yerini dəyişə bilərik. Bu hissəni burada, bunu isə burada yaza bilərik. Şaqli düzbucaqlı ədədlərin cəminin üfüqi düzbucaqlı ədədlərin cəminə bərabər olduğunu bu ifadə ilə isbat edə bilərik. Bunu sadələşdirə bilərik. Burada 5lər islah edilir. 1d islah edilir. 3x = 3x alınır. İsbatı tamamlanmış oldu. Növbəti sual. Usta evi təmir etmək üçün mağazadan kərpic aldı. 5% lik satış vergisi əlavə edildikdən sonra ümumi qiymət 315 AZN oldu. 5%-dən sonra 315 AZN satış vergisi əlavə edilmədən eyni qiymətə əlavə 6 kərpic alınabilər. Usta neçə kərpic aldı? P 1 kələbicin qiymətini bildirir. P 1 kələbicin qiymətinə bərabərdir. Verilən hansı bərabərlikdə x yuxarıdakı məsələnin cavabına bərabərdir. Məsələnin sonuna nəzər salaq. Usta neçə kələbici aldı? Deməli, x bərabərdir kələbicilərin sayı. x alınan kələbicilərin sayına bərabərdir 5% satış vergisi əlavə edilir. Vergidən əvvəl usta x kələbici aldı. Kələbicilərin hər biri P az endi. Davam edək. Bu vergidən əvvəlki qiymətdir. X kəlpici vur p azn, lakin usta satış vergisi də ödəyir. O 5 faizlik satış vergisi ödəyir. Üstəgəl 0.05. Bu 5 faizə bərabərdir. Vur vergidən əvvəlki qiymət. Bu qiymət 315 azn-ə bərabərdir. Əmsalları toplayaq. Bunun əmsalı 1 bərabərdir. 1^0.5 = 1.5 * qiymət * kəmiyyət = 315. Variantlarda buna bənzər bir cavab var. Hansı tənlikdə x yuxarıdakı məsələnin cavabını bildirir? 0.95 p x qiymət o Vergisiz əlavə 6 kərpiç ala bilər. Bunu başqa formada ifadə edə bilərik. 315 AZN vergisiz qiymət ola bilər. Əvvəlcə bu bərabərliyi sadələşdirməyə çalışaq. Vergi əlavə edilmədən usta əlavə 6 kərpiç ala bilər. O, P qiymətə x+6 kərpiç alır. Ümumi 315 AZN xərcliyir. Bu, vergisiz qiymətdə vergi ödənilmədən 315 AZN-ə əlavə 6 kərpiç ala bilərir. Davam edək. Bu vəlgisiz qiymətdir. İlk bərabərlik ilk cümlədən alınır. İkinci bərabərlik isə bu qırmızı cümlə əsasında tərtib edilir. Bu tənliyə nəzər salaq Favor x + 6 = 315. Bu tənlik variantlarda yoxdur. Məsələnin həlli üçün verilən bütün məlumatlardan istifadə edə bilərik. 1-ci cümləyə əsasən, əlqav və 5% lik satış vergisilə birlikdə ümumi 315 AZN xərclənir. Bu tənlik alınır. İkinci tənlikdə vergisiz əlavə 6 kərfic alınmaqla ümumi 315 AZN ödənilir. Həmin tənliyi bu bu bərabərliklərin hər ikisi 315-ə bərabərdir. Bunları bərabərləşdirə bilərik. P vur x + 6 bərabərdir 1.05 vur qiymət vur x. Buna bənzər ifadənin olub-olmadığını yoxlayaq. P * x + 6 = 1.5 Px. Cavab C variantıdır. Bunların hər ikisi 315-ə bərabər olduğundan onları bərabərləşdiririk. Növbəti sual Əl işi məhsullarının satıldığı bir mağazada satılan hər məhsul üçün 3 AZN üstəgəl satış qiymətinin 40 faizi mağaza sahibinə verilir. Pulun qalan hissəsi hər məhsul üçün götürülən 3 AZN üstəgəl satış qiymətinin 40 faizi alındıqdan sonra qalan pul istehsalçıya verilir. Bütün məhsulların satış qiyməti 5 AZN və ya daha çoxdur. P bir məhsulun satış qiymətidir. Verilənlərdən hansı satılan bir məhsul üçün istehsalçının nə qədər qazandığını göstərir. P-dən başlayaq. Bu müştərinin verdiyi qiymətdir. Daha sonra mağaza 3 AZN götürür. P - 3 + satış qiymətinin 40%-i. Bu 3 AZN götürüldükdən sonra qalan pulun 40%-i deyil, satış qiymətinin 40%-idir. Mağaza satış qiymətinin 40%-ni də götürür. 0.4 və ya 0.40 vur satış qiyməti. Mağaza 3 AZN + satış qiymətinin 40%-ni götürür. Bu istehsalçıya çatan qiymətdir. Bu məsələnin cavabıdır. İstehsalçıya qalan bərləxdə bunun nə bərabərdir? P - 0,4P = 0,6P. Burada -3 də var. Bu istisnalçı əl çatən qiymətdir. Variantlarda belə bir cavab yoxdur. Cavablar adi kəsr formasında da 0,6, yəni 0,6P - 3. 0,6 5/3-ə bərabərdir. 5/3P - 3. D variantı doğru cavabdır.